maçı. Biz orayı sergilmesini bizi koymurlar. Haş eyleyin sizden. Gelin gidin. Demirler yanıp yalan malları bilmiyor gösterin. Kömeli eyleyin bize. Haş eyleyin. Getti oraya diye sahiplerle. Sahipler Londra'da yatır. Bunların da yüreğleri yanır burada. Ben lazımdı sahipler. Gezir çepeliyim ben azımdan öyle. Oğlum ben değil ateşara. Ben de bugün pulum yok dokunma şanımda. İçeride de açtığımız dedi ki saat 4'ten orada olacağım nümayende yetim gösterdim. Ama ortalıkta hiç yok. Başımızın altına yastık koyarlar. Budur. Ona sizden özlerini tek tek görüşecekler. Neyiniz var istintaka yazıp verirsiniz. Kimin neye gelipti? Araştırılarından sonra ödeme kimin ne payı var? Onlar ödeyecek çalışsınız. Bu sizin öz işinizdir. Onlar da siz işleyipsiniz. Biz de dövlet kimi onu nezaret edeceğiz. Bak bilirsiniz. Özür istedim. Ben özüm 3. gruplara bağlıyım. Ben 8 yıl canımı koydum orada yığdım. 8 yılda her şeyi bitirdim. Düğünlerim ben sağ olsun prezidentimiz. Bize prezident tekaid de verir. Hamsını verir. Vallahi. Pensiyamı alacağım. Evime çöre yapacağım. Burada öyle insan var ki. Sabah çöre alma pulu yoktu. Hakikaten yoktu. Çünkü öyle insan var ki büyük bütün varını, devletini, pulunu, hamsını bak oraya koy. Şahsen ben de ona güvenmiştim ki. Ona hiç meşin yenmez. Ama büyünlerim her şey. Allah hamdolsun akşam eve gitmişim. Balacı uşağım var, üzül isterim amıdan. Deyir, ata yanıftı, ata yanıftı deyir. Allah'a and olsun, bak bu boyda halkın içinde deyirəm. Oturdum ağladım evde. Ham ağladı, hamı deyir gözde düzələr, hamı deyir gözde. Ama hiç kim bu dəqiqa fikirləşmir ki, axı insan sabah evine çörek almağa pul. Axı bunu hiç kim demir axı. Hamınız, anam, bacım, kardeşlerimsiniz. Dövlət başçısı bilirsiniz, nə dəqiqə dərəcədə bizim millətimize, xalqımıza, əsas belə təbəqiyə diqqət edir. Və o araşdırma gedir. Cəzərə araşdırma gedir. Araşdırma gedən vaxtı sizin bir quruşunuza imkan vermən etkiniz tapılasın olur. O biləsiniz. Vaxt lazımdır. Özür istəyirəm. Başqa yolu yoxdur bunun. İkinci yolu heç kimi mən onu gedib məcbur eləyəməm ki, siz sənə filan qədər pul versin. Yox, yolu var. Siz bizim yaşı başında aparım, prezident aparım. Aydınlaşmalıdır. Mən deyirəm də sizə sizinlə çatdırıram. Bak, kulaq asın. Kulaq asın. Dediler ki verilecek. Her defa böyle söhbet yoluna koydu. İki defa yerim yağdı. Geldi dediler ha. Dediler 7 ay yer pulu vermeyesin. Son məqam dükkandan sonra dediler 7 ay yer pulu vermeyesin. Allah'ımıza and olsun 2 ay vermesin. 3 ay mevcutlar koydular içeride yer pulu. Biz de sizden karşı bir dakika bak. Sahipleri burada davet edeyim. Başta siz olmaklar onun cezasındaydı. Ya cezalansın ya da millete değerlendirilir. Yerinde de ödesin. Ben bir icra başçısı olarak başa salıram ki, dövlətimiz sizin yanınızdadır. Ve biləsiniz, sizin haklı tələbinizi heç kim haksız edə bilməz. Biləsiniz. Dövlətimizə güvənib bura gəlmişik. Prezidentimizə güvənib bura gəlmişik. Siz de prezidentin burada səlahiyyətli nümayəndəsiniz. Azərbaycanda iceberg'in görünməyən tərəfləri var. Siz onu görə bilirsiniz. Ve burada necə köməkliyə eləmək için? Lazım gələr prezident aparatında gedib bu boyda xalqın dərdin demək lazımdır. Sizi qovlar ki, burada bizim dərdimizə qulaq asasın, sizə minnətdarım. Amma bizi yola verməyin. Bizim evimizdə çörək almağa pulumuz yoxdur. Buradakılar hamısı bir manat soruşur. Biz bu haldayız. Hamısı da bir zənglə bu məsələ həll oluna bilər. Bu cəmaat da azadlığa çıxa bilər. Nazir bir dənə villasını prezidentimiz biz heç kimə yox. Şəxsən mən heç kimə yox. Bir dənə möhtərəm prezidentim arxeynəm. Mən bilirəm ki, ən azından xahiş eləyirik ondan, buradakıların hamısının adından. Xahiş eləyirik, bizə dərdimizə yansın. Yenə deyirik, bizim iş yerimiz yanmıyor, bizim evimiz yanır, bizim uşaqlarımızın gələcəyi yanır. Onu nə siz verə biləcəksiniz, nə istintak verə biləcək. Hamı gedib evdə rahat başını qoyub yatır. Biz dünəndən yatmamışıq, yatmayacaq da. Ta ki bizim səsimiz laf göyə, yuxarıya qədər.
Bir de mühtedem prezident. Bir defa elin kaldırsın. Sat evi, sat ne bileyim villa, harap olsa bu cemaat, bak ara cemaat hamımız fəhliyiz. Sat, biz balaçalıqdan, məktəb vaxtından dözün, dözün sözünə öyrəşdik. Xahiş edirəm, artıq bizə dözün deyib. 5 gün, 10 gün, 20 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 gün. Belə də deyirsən, siz deyirsiniz, gəlin, müraciət edən, köməkdə gələşdək. Dolanmağa işləyək. Dolanmağa işləyək.